Danışlarınızdan bilirəm ki, əlasız, çox gözəlsiz. Həm təravətlisiz, həm gözləriniz gülür, həm üzünüz. Bütün tamaşaçıları buradan salamlayıram. Ən yaxşısı başladı. Mənə elə gəlir ki, burada bir oğlan var. Bugün onun mamasından doğulan günüdür. Happy birthday, happy birthday. Zakir. Mən həmişə deyirəm ki, ən yaxşıları burada olur və ən yaxşısına da bax bu uşaqlar layiqdir. Məhəmməd bugün o çubuqlarla döyüləcək. İmkan vermir ki, bir uşağı bir ürəkdən təbrik edim, Zakir. Təbrik edirəm səni. Həm İdə səni təbrik edir, həm bütün kollektiv və biz səni çox sevirik. Çox, çox. Zakir, indi de görüm, neçə yaşın oldu? Adətən qadınlar deyir ki, xayş edirəm, mənlə yaş soruşmuyum. 35. Vah! Ay, o gün olsun, 95 olsun. Hə, tək ki, canımız sağlam olsun. Tək ki, efirlərdə ol. İlkin orada mübahisə edir ki, 35 ola bilməz. Bəlkə 45-dir, o da deyir, əşinə, 45. Pasportumda 35 yazılıb, deyir ki, yox, yox. Hə, elə ilkini... Davam olar hakimi və Məhəmmədi də təqdim edim. Qoşan Ağarada, zərb alətlərində, day bilmirəm nələrdə. Hamısı Məhəmmədə və hakimə aid. Bizdə isə ilkin klasik daxı, klasik əsərlərin mahir ifaçısıdır. Bəli. Klasikadan danışanda o dəqiqə Roza Zərgərli yadıma düşür. Bilirsiniz niyə? Çünki onun doğrudan da bütün klasiklər haqda dediyi, o hazırladığı verilişlər, bilmədiklərimizi də oradan öyrənirik. Ən belə deyək də təqdirə layiq və çox gözəl verilişlərdən biridir. Birazdan Roza olacaq. Bəli, amma son xəbərlərim var elə Rozanın özündən də. Hazırsınız dinləməyə? Elə isə getdik! Həki, başlayaq, nə başlayaq? Ümumiyyətlə qeyd edim ki, siyasətdə həmişə dünya ulduzları rol alıb, əvvəldən də belə olub, elə indi də belədir. Gəlin, sadəcə bir tarixə nəzər salaq, siyasətə qoşulan dünya ulduzları kimlər olub və kimlərdir. Məşhur Hollywood ulduzu Clint Eastwood, 80-ci illərdə Amerikanın Kaliforniya ştatında qubernator kimi öz namizədliyini irəli sürmüşdü və yeri gəlmişkən elə Amerikadan söz düşdü. Amerikalı aktor Arnold Schwarzenegger də 2003-cü ildə siyasiyyət arenasına bir addım atdı və elə Kaliforniya ştatının qubernatoru seçildi. Aha, Amerikadan daha bir xəbər, hal-hazır ki, prezident Donald Trump gəncliyində çox siyasətdən uzaq bir insan olub və tək evdə filmində də qısa bir epizodik rol da alıb. Amma nədənsə bilmirəm, indi siyasətdə olduğu üçün, prezident olduğu üçün o həmin o kadr filmdən götürüldü. TV ulduzu və biznesmen olan Trump hal-hazırda bilirsiniz ki, Birləşmiş Ştatların prezidentidir. Nə bilim? Nə bilim, daha nə deyim ki? Əslində,
Amerika prezidentlərindən Ronald Reagan da çox məşhur bir aktyor olub və çox təəssüflər ki, o çox gözəl aktyorluğu ilə yanaşı, bəli-bəli, saksafon ifaçısı da olub və istedadlı insanlar çoxdur. Biz davam edək Türkiyə ilə. Məsələn, Türkiyəli bir məşhur aktyor, bu gedir bir neçə nəfərdir, Cüneyt Arkın. Bilirsiniz, həmişə ona Alain Delon deyirdilər Cüneytə. Hülya Koçiyit və Fatma Girik də özünü bir müddət siyasətdə sınadılar. Kimi də alındı, kimi də alınmadı. İndi bu o tərəfdən idi. Keçək indi özümüzünkilərə. Nə deyirsiniz? Keçək? Keçək, keçək, keçək. Dördündə xalq artisti və bizim ölkəmizin Rusiyadakı səfiri Polad Bülbüloğlunun anadan olmasının 75 illiyi çox təntənəli surətdə qeyd olunacaq. Bəli, buradan Polad müəllimi təbrik edirik. Mədəniyyət Nazirliyindən verilən məlumata görə bu münasibətlə məhz həmin tarixdə axşam saat 7-də Beyləqan rayonunun Olimp İdman kompleksində fevralın 7-sində isə artıq Bakıdan Heydər Əliyev sarayında təntənəli, möhtəşəm yubiley gecələri keçiriləcək. Tədbirlərdə Üzeyir Hacıbəyli adına Azərbaycan Dövlət Simfonik Orkestri, Akademik Opera Balet Teatrının balet truppası, bəh-bəh-bəh, necə sevirəm, və estrada ansambl, eləcə də solistlər Polad müəllimin əsərlərini səsləndirəcək. Bilirsiniz ki, həm filmlərə, həm bax musiqilər yazıb, həm də gözəl mahnıların bəstəkarıdır. Təbrik edirik. Ay Polad müəllim, elə canınız da Polad kimi olsun. Bu xanım həyatlar ola girmir, amma kamera qarşısında rolə girərək müxtəlif obrazlar yaradıb və bugün də bizim qonağımızdır. Söhbət Roza Zərgərlidən gedir. 2020-ci ildə, belə deyək də, Roza öz ilk işini təqdim etdi. Yenilikləri sevən bir xanımdır və ümumiyyətlə, bu xanımı mən çox bəyənirəm. Həm xasiyyətini, həm özünü, həm də siyasətçil olmasını. Ona görə də birazdan Roza gələr. Danışar, neyiniyib, neynəməyib, indi açıqlama verməyək. Rəvan Qarayevdən, bu Qarayevlər ailəsidir, heç nədə, Rəvan da evlənə-evlənə, boşana-boşana qara günə qaldı yazıb uşaq. İndi deyir ki, keçən dəfə deyir, ay mətanət, mən deyir, səhər durdum, corabımı axtardım, tapmadım, köynəyimi axtardım, tapmadım. Dedim, qardaş, axşam bir çıxardan da onları bir yana qoyardın da bir tərəfə ki, axtarmayasan. Deyir, amma axtara-axtara istəyirəm bir üçüncü dəfə də evlənim. Lazım deyil, Rəvan. Lazım deyil. Bu cəmaatın ağzına söz atma. Elə bəsdir, həvəsdir, bəsdir, Rəvan. Belə, biz davam edək kimlə, kimlə? Cavanşir Məmmədovu hamımız yaxşı tanıyırıq. Bu yaxınlarda Cavanşir Məmmədov bizim Əkbərin, öpürəm buradan Əkbərin, qonağı oldu və bəzi açıqlamalarla gündəmi partlatdı. Deyir ki, mənim İbrahim Tatlısəsdən nəyim əskikdir? Söhbət maşın, yəni avtomobil kolleksiyasından gedir. Bu insan deyir ki, mən avtomobil yığmaq, avtomobil toplamaq üzrə oyuncaq yox, ha, əslini. O deyir, mənim xobbimdir və kimdən əskiyəm? Ona görə də deyir ki, özünüzü yığışdırın, onun arabası var. Bəli, Cavanşir Məmmədov, yaxşı eləyirsiniz, kim nə deyir desin. Cavanşir Məmmədov da axı bu insan. Bəli, bizim şov aləmində baş verənlər bunlar idi. İndi aləmi qatan, aləmi dağdan şov nümayəndələri burada olacaq. Hazırsız ay uşaqlar? Bir-birimizi çox sevirik sözün əsr mənasında. Bu kişi ilə çox çətindir. George, hi! George, hi! Hi! Əslində təsvir eləməli bir şey yoxdur, mənə qalsın. Yəni, insan müqəddəsdir sadəcə. Canımsan. Hal-hazırda balacam da ki, əskərlikdədir. Ərə getmək boş şeydir. Heç onun fikrini eləmə. Eləmirəm. O qədər bizi cüt-cüt gördülər ki, elə fikirləşirək ki, axıra kimi cüt-cüt olacaq, inşallah. Allahın verdiyi vergi boğazımdadır, oradan da heç kim əlini sal, boğazından səsimi çıxarda bilməz. Millətin pərəstişkarın qəlbinə heç kim qadağa qoya bilməz. Təbii. Qoymadın. Mən icazə vermədim. Niyə, mamasın, niyə? Tam
fərqli obrazda Nigarı təqdim edərdim, hamı şok yaşayar. Yo, mən o barədə heç danışmaq istəmirəm. Çünki mən o janrı heç anlamıram. Tanınmış müğənnilərin yanında heç vaxt özümü görmək istəmirəm. Fəhli xalat. Sehirli xalat. Kim, kim, kim? Getdik. Görürəm ki, hələ mən elə hazır deyiləm, mən doğrudan evlənməyə ağırdır, gücüm çatdı, qaynını öldürəcəyim mən. Gözəlliyi də gözəllər gözəli, sən mənim eşqimin ilki əzəli. Dedim axı, tam fərqli obrazda gördük Roza zərgərini. Zərgər kimi iş görüb qızımız, gələcək, danışacaq, amma ilk öncə oxuyacaq. Həm də tək yox, duet olacaq və illərdir tanıdığım bir dostum var. Çox gözəl insandır. Bilirsiniz, dost deyirik. Yəni, ola bilər ki, həmin adamla biz bəlkə də zəngləşmirik, bəlkə də görüşmürük. Amma görüşəndə o səmimiyyət gözlərimizdən, simamızdan və təbəssümümüzdən biri-birimizə ötürməyi bacarırıqsa, deməli, biri-birimizə hörmət edirik. Gəlir Roza Zərgərli və Əkbər Əliyev, gəlsinlər! Gözəldir. Roza, xoş gəldin, can. Xoş gördüm sənin əzim. Hər zaman, arada 2020 deyik, yenə də üzüm maşallah gülür. Canım sağ. Hər zaman öndəsən, səni çox sevirəm. Bilirəm, bilirəm. Biz bərabər maşında dolanda tez-tez qırışırdıq, amma o bir şovdur. Mətanətin ürəyə qədər, mətanətli, ikinci mətanətimiz yox. Ay, can! Əkbər, xoş gəldin sənə. Çox sağ ol, Mədəni xanım. Çox xoş oldu, ən yaxşısında gördüm səni. Ən yaxşı, təbii ki, ən yaxşı verilişində olmalıdır, təbii ki. Mətəni xanım, şad oldum. Keşinizə duyətə. Anədə, can. Neyinin variantın yoxdur? Variant yoxdur, hə? Ay, bilirsiniz nə yadıma düşdü? Deyir, skolka var, liyət? S lökim param. Deməli, deyir ki, 36, deyir, axırıncı variantdır, hə? Yəni, deyir, orada nişanlısını əlindən alır, Sankt-Peterburqa gedir, çıxır. İndi də bu, deyirəm ki, duet oxursan, deyir, neyiniyim variantım yoxdur. Belə bir söz deyəm də, bu yaxından Afrikanda salamlayıram, elə yeni il konsertinə, deyir, siz, deyir, Roza Zərgərli ilə Əkbər Əliyevin Leyli Məcnunu belə kölgəsində qoymağına baxın, indi onun sözü olmasın. 18 məndədir, 19 da bundadır, ayrı variantımız yox. Necədir, necədir? Ay, necədir elə? Siz oxuyanda dedim, bu nədir? Yeni bir mahnıdır. Və çox gözəl bir klip izlədik, bir performans izlədik və mahnıdır. Əladır. Əslində, Mətanət, biz mahnını seçəndə, Əkbərdən biz 20 ildəki dostuq. Və ailəvi dostuq və bir-birimizi çox sevirik sözün əsr mənasında. Və elə bir yönə gəldik ki, Əkbərin bir mahnısı var idi, məndən ayrılma. Əslində, çox istəyərdim ki, irəliyən dəqiqələrdə məhz onu oxusun. Oxusun. Hə, o mahnını mən eşidəndə, mən sanki elə bildim o mahnının sözləri mənə aiddir. Aha. Niyə o fikir gəldi beynimə, bilmirəm necə gəldi, amma mənə aiddir. Mən dedim ki, Əkbər, xayiş eləm, gəl bunu bir yerdə duyət oxuyaq, duyət, duyət, duyət. Ağladım, öldürdünüz. Hə, özümü ağladım, öldürdüm. Əkbər dedi ki, məhz bu mahnını yox, bunu istəsən oxuyaq, yəni repertuarımızda olsun, amma gəl yeni bir şey eləyək. Və düşündük ki, aktual nə ola bilər? Yəni, bunu biz qazanç üçün bir mahnılar var. Bu qazanç deyil. Bu, belə deyək də, sənət göstəricisidir. Və biz kirləşdik ki, nakəm ki, sevgilər çoxdur. Çoxdur. Biz nakəm sevgini gözəl oynaya bilərik və klipi də Türkiyədə çəkildi. Sözləri, musiqisi Hakan Erol, Leyli Erol. Biz öz komandamızdan klip... Bu kişi ilə çox çətindir. Bu kişi ilə çox çətindir. Elə bu qadın da çox çətindir. Elə özü seçmişsən. Demədin ki, özü. Dözməlisən. Demədin variantim yoxdur. Əyləşimlər danışacaq hələ. George, hi. George, hi. Hi.
Əslində təsvir eləməli bir şey yoxdur, mənə qalsın. Yəni, insan müqəddəsdir sadəcə. Canım sağ. Hal-hazırda balacam da ki, əskərlikdədir. Ay maşı, ərə getmək boş şeydir. Heç onun fikrini eləmə. Eləmirəm. O qədər bizi cüt-cüt gördülər ki, elə fikirləşirlər ki, axıra kimi cüt-cüt olacaq, inşallah. Çox yerə qadağa qoydura bilərlər. Hoppa. Amma yenə də burdan o səsi çıxarda bilməzlər. Millətin tərəfsizkarın qəlbinə heç kim qadağa qoya bilməz. Təbii. Qoymadın. Mən icazə vermədim. Niyə, mamasın, niyə? Onun sənət çəkisi modellikdən daha ağırdır. Fərqli obrazda Nigarı təqdim edirəm, hamı şok yaşayır. Onları mən heç qulaq asmıram. Rozaya da təşəkkürlə bildirəm ki, mən o yerləri gördüm. Ay, görməyəm, nə gözəl. Sənə qurban olma, aşkım. Həyatım. Əkbər. Tanınmış müğənnilərin yanında heç vaxt özümü görmək istəmədim. Kim, kim, kim? Getdik. Görürəm ki, hələ mən elə hazır deyiləm, doğrudan evlənməyə ağırdır, gücüm çatdı, qaynını öldürəcəyim. Gözəlliyi də gözəllər gözəli, sən mənim eşqimin ilki əzəli. Orada söz-söhbət olur və danışmağa mövzu var. George Washington? Yox. George Michael. George Soros? Yox, o da deyil. George Bush-dur? Yox, bu da deyil. Mən bilirəm ki, adı George-dur. Amma sadaladıqlarımdan daha yarışıqlı, daha xarizmatik və daha gözəl. Kimdir? George gəlsin, George Qafarov. Bura, tanış olaq görək, kimdir George? George budur. George. Hi. Çox sağ ol. George, hi. George, hi. Hi. George bizim Rozanın gözünün işığıdır. Və salam, bir kəlmə. Maşallah olsun, maşallah olsun. George əskərliyini çəkdi, hərbi xidmətdə öz hərbi borcunu da yerinə yetirdi. Maşallah olsun, sağ salamat gəldi. Çox sağ ol. Elə ən saylı hərbi hissələrin, yəni hər birini buradan salamlayıram və bütün əskərlərimizi, zabitlərimizi buradan salamlayıb deyirəm ki, yaxşı ki varsınız, yaxşı ki siz bizi qoruyursunuz. Biz də burada ən yaxşı əskərlərimizdə. Hamı deyir ki, Roza sərtdir, Roza ilə yola getmək çox çətindir. Mən belə düşünmürəm. Yəni, Roza ilə yola getmək çox rahatdır, mən belə düşünürəm. Onun elə olmağına baxmayın. Üzdədir, içərdədir. Elədir ya, yox Roza? Yəni, Roza ilə təmasda olmalı sanki. Sən sakit dur. Başa düşməlisən ki, Roza. Təmasda. George. Bəli. Təsvir elə. Kimi? Bizi. Rozanı. Rozanı. Əslində təsvir eləməli bir şey yoxdur, mənə qalsın. Yəni, insan müqəddəsdir sadəcə. Canım sağ. Bir kəlmə, müqəddəsdir. Bəli. Can, çox əyləş, əyləş. George-dan birazdan danışın ki, ilk dəfədir ki, mən... George-un neçə yaşı var? 24. Maşallah olsun. Artıq fevralın 24-də də olacaq 25. 25 yaşı olacaq. Maşallah olsun. Mən elə oğlum yerində də, oğlumdan da hələ balacadır yaşca və mənim balamdır canım. George fevralda 24 yaşını tamam eləyəcək, amma mənim jırarım balacam. Ən saylı hərbi hissə dedin, hərbiçiləri də salamladın. Hal-hazırda balacam da ki, əskərlikdədir. Ay, maşallah. Və yanvarın 15-də də... Onun doğum günü idi. 20 yaşı tamam oldu balamın əskərlikdə. Əskər anası. Onun simasında tüm əskərlərimizi salamlarım əskərlikdə. Əskər anası. Belə, bu xanım çox təmbəl xanımdır. Sənət barədə demirəm, ha. Ümumiyyətlə, hər dəfə gələndə deyirəm,
Nigar, nə oldu? Deyir, heç nə, bu ildə yolkan dibində qaldım, heç nə. Deyirəm, heç nə olmaz, ay Nigar. Təki canımız sağlam olsun. Amma səs deyirəm, aa, bu xanımda var. Hop, Respublikanın əməkdar artisti Nigar Şaban. Gəlsin. İlk dəfə mənim verilişimdə olanda burada Roza elə durduğu yerdə belə bir muğam oxudu, şoka düşdüm, istədim yıxılım. Yəni insanı, muğam ifaçılarımız çoxdur, hər səsdə adama təsir etmir axı, doğrudan o qədər mənə təsir etdi ki. Sarı toxunun nadir səslər var. Çox nadir səslərdən ibarətdir və həmişə səsini qoru, canını qoru. Ərə getmək boş şeydir. Heç onun fikrini eləmə. Eləmirəm. Artıq eləmirəm. Keçən ilə eləyirdi haradasa. Mətanət, Nigarın bir problemi var. Onun şaxta babası hər zaman zəif olur. Bu il güclüdür. Bu il inşallah olar. Biz də toyunda sındırarıq. Sındırarıq. Adı şaxta babadır, bəyim. Ya, yine elə olacaq. Rəzəxanım deyibsək, elə olacaq. Nigar, xoş gəlmişsən əzizim. Aha. George as gentlemanliyini göstərdi və Nigara öz yerini təqdim etdi. Nigar, Roza, xoş gəlmişsiniz. Xanımları ilk öncə salamlayım, sonra da bəyləri. Bəylər, siz necəsiniz? Biz çox gözəliyik. Siz çox gözəlsiniz. Çox gözəliyik. Sizin yanınızda biz çox rahatıq, çox əlayıq. Çünki mən rahat insanam. Yəni, ürəyiniz istəsə durub gəzədə bilərsiniz, gedib çay da içə bilərsiniz. Yox, əgər istəmirsə ilə rahat oturaq, söhbətimizi eləyək. George, sən də rahatsan? Qaydasındadır. Qaydasındadır. Çünki bəzən elə olur ki, efir adamları biraz sıxılır. Amma inanmıram ki, Rozanın əhatəsində böyükən uşaq sıxılsın. Öldürər Rozun, ciğərin çıxardar, hə, Roza? Rozanı biz belə tanıyırıq da. Dedim ki, ürəyi, qəlbi tam fərqlidir. Yaman fotosesiyalar eləyirsən, yaman çıxmısan özündən, Roza. Əslində, çıxmağını 19-cu ilin axırında çıxdım özümdən, sadəcə təqdimatını ilimiz elədik. İndi silsilə işlərimiz var. Əkbərdən ilin sonuna, əslində biz Əkbərdən fikirləşmişdik ki, mahnımızı 2020-in əvvəlinə təsadüf eləyək. Amma düşündük ki, yox, işin ardıca bir işlə gətirərik. Onu rəyə təqdim etdik, klip, mahnı çox yaxşı sevildi, uğur gətirdi. Maşallah olsun. Və ardı gələcək. Bu arada boşluq o qədər bizi cüt-cüt gördülər ki, elə fikirləşirək ki, axıra kimi cüt-cüt olacaq. İnşallah da ki, elə olar. Bizi şəkləndirdilər, bizi hər şey etdilər. Ay, yox, nədənsə, biri-birinə salam verməyə peşməndir bizə. O dəqiqə onu ona. Aralarında nəsə var. Amma bir şeydə başa salmaq istəyirik ki, incisənin sahəsinin adamları, yəni biz o 5 dəqiqədə, 3 dəqiqədə necə ki, sən Nigarı təqdim elədin ki, yəni avazı ilə mən elə burada tir-tap özümdən getmişdim. Muğam ifaçıların işi oturaraq insanı, ruhunu bədəndən oynatmaqdır. Bizim də estrada, klasik estrada ifaçıların performansı, göz oxşayan görüntüsünü biz tamaşaçılara təqdim eləməliyik. Bu arada biraz ikinci mahnımızdan, birinci mahnımızdan arasında balaca hələn fasilə vardı. Fotosesiya bir də hipnoz mahnıma klip çəkiləcək inşallah. Yəni onunla məşğulluq. Obrazları Kasadaya Roz xanım təqdim elədi, çox da bəyəndim. Fərhat Çəhdi, Elbrus oldu işin prodüsoru. Özümü bəyəndim. Bəyəndim. Yox, çox gözəl alındı. Mən də bəyəndim. Gözəl alınmışdı. Çox süper alındı. Kübarcasına təqdim elədi işi. İnşallah bizim işimiz, Rozanın mənim işimiz, maşallah, yaxşı gedir. Yaxşı gedir. Qoy geçsin. Nigar, iş demişkən, sən efirlərdə çox az-az görünürsən. İş istəyirəm. Məsəl üçün, mən səni demişdim operada. Niyə belə eləyirsən ki? Niyə orada oynayanlar səndən artıqdır, necədir? Bir dəfə oynadım, çox oldu. Çox oldu, niyə? Bir əsərimiz yoxdur, görün nə qədər əsərlərimiz var. O haqda ümumiyyətlə danışmaq istəmirəm. Niyə, Can, niyə? Çünki mən sözü bir dəfə deməyi sevirəm. Və cəsarətimi də hər kəs bilir, çünki heç kimdən çəkiləcək yerim yoxdur. Mənə verilən vergi, Allahın verdiyi vergi boğazımdadır. Oradan da heç kim əlini salıb boğazıma səsimi çıxarda bilməz. Çox yerə qadağa qoydura bilərlər,
Hoppa. Amma yenə də burdan o səsi çıxarda bilməzlər. Allahın verdiyi bir ruzu var, bir qismət var. O qapını Allah açırsa onu heç kim bağlaya bilməz. Qadağa, özümüz öz qızımıza, öz uşağımıza, özümüz yəni, öz millətimizə. Yox, var, yəni sonuçta deyirəm, sonuçta. Yəni elə bir şeyləri gözləmirəm, amma yenə də sonuçta deyirəm ki, ən belə, nə bilim, gözlənilməz bir çıxış yolunu əgər onda taparlarsa, onda belə, yəni mənim səsim boğazımdadır, siz, heç kimdən heç vaxt... Bu sənədə bu yerə qədər gəlib çıxmışamsa, demək ki, mən öz mərdliyimlə gəlib çıxmışam. Heç kimdən də çəkinmirəm, sözümü deməyi də bacarıram. İstəyir böyük olsun, istəyir kiçik olsun. Səhvəm söz üzr istəməyi də özümə Əlbəttə. Heç vaxt ayıb bilmirəm. Yəni o haqda da ümumiyyətlə danışmaq istəmirəm. Çünki, yenə dediyim kimi, sözü bir dəfə deyərlər, bir insan əgər onu başa düşürsə qarşı tərəf, anlayışı varsa, o onu qəbul eləyəcək, götürəcək və düzəliş verəcək öz səhvinə. Yox, əgər özündə heç bir səhv görmürsə, demək bu insan artıq belə yaranıb, qabına qoyulan odur, belə deyək də. Onun qabı onunla dolub, artıq nəsə eləməklə onu daşıyacaq, daha da şirkə bulaşacaq. Aha, aha. Yox, mən Nigar danışdıqca demək istəyirəm bu fikrini tamamlasın. Önəmlisi odur ki, bu qadağa məsələsi var, qadağa məsələsi. Millətin, pərəstişkarın qəlbinə heç kim qadağa qoya bilməz. Təbii ki. Məsəl üçün, indi biz öz doğma kanalındayam. Allaha çox şükür, bir çox kanallarda var ki, əməkdaşlıq eləyirik, elə layihələrim orada çıxır, başqa adamlar aparsa da dəvət olur. Yəni, həftə ərzində, ay ərzində boş zaman olmur, o qədər dəvətlər var da. Amma 2010-da mən səhniyə qaydanda, Mətanət, hər bir kanal maddiyyat istəyirdi. Bir-birinin arasında olan intriqalara görə qadağalar qoyulardı və mən çox belə öz yerimdir deyə ATV Azad Azərbaycan televiziyası bunu mərkcə deyə bilirəm. Və deyirlərdi ki, məsəl üçün, plan kanal müğənninin həyatında olmasa, onda sosial media belə güclü bəli, deyil. Bəli. Hə, ondan heç vaxt müğənnin olmaz, amma şükürlər olsun. Bir dənə qonşu kanaldır, qardaş kanaldır, Space kanalı. Mən düşünürəm, bu qalar burada. Space kanalı ilə mən oldum brand Roza Zərgərli. Yəni, deməli, kanallar önəm daşımır. Sənin verdiyin iş önəm daşıyır. Bəli, razıyam. Sənin attığın addımlar önəm daşıyır. Və bu insanların qəlbində sən özün olaraq yer tutursan. Yəni, illər boyu Mətanət başqa kanallarda çıxmıyor ki, öz kanalında çıxır. O demək deyil ki, Mətanət Türk atıbanı simasıdır. İnsan öz işi ilə özünü sübut etməlidir. Harada işləm, istəyirsiniz ki, gedək, mən elə çöldə işləyim bütün günü. Elə orada ağaç dəksən, deyəcəklər bunu Mətanət əkdir. Doğrudan insanın özündən, öz zəhmətindən çox şey yazmadır. Sən təqdimatda mən kulis arxasında işitdim, Bakı vaxtı ilə haqqında danışdın. Bakıya vaxtı ilə 2014-cü ildə ilk dəfə ATV-də açıldı. Bəli. Sonra başqa kanala mən keçdim. Mən Bakı vaxtı ilə ATV-də açanda hər kəs mənə dedilir ki, sən nə danışırsan? ATV şov əyləncəli kanaldır. Belə ağır çəkili verişir, orada qəbul eləməyəcəklər. Amma zamanda onu göstərdik ki, dövranda onu göstərdik. Elə məhz ATV kanalı kimi kanal belə ağır çəkili verilişlər üçündür. Çox sevirəm. Sənət yaradıcılıq üçündür. Düzdür. Yəni, hərə özü baxdığı, ona sərf elədiyi prizmanı daşıyır. Düzdür. Hansı veriliş maraqlıdır, mənə maraqlıdır. Amma məsəl üçün, biz elə 6 ildir sübut elədik ki, ATV kanalında məhz bu veriliş elə öz yerindədir. Bəli, öz yerindədir. George, öz yerində sən də, hə? Bəli, bəli. Sən nə işlə məşğulsan, əzizim, hal-hazırda? Mən hal-hazırda Azərbaycan Dövlət Akademik Dövlət Milli Dram Teatrının aktoruyam. Hopa! Afərin, afərin. Film, serial sektorunda işləyirəm, aktor kimi fəaliyyət göstərirəm. Çox gözəl, çox sevindim. Super. Elə bir siman var ki, sənin doğrudan da həm aktor üçün bütün o tapıntılar səndə var, səsində var, quruluşunda, gözlərində, mən dərini hiss edirəm, o dərində sərtliyin var. Belə gülməyinə baxmaz, sərtliyin çoxdur, sən çox belə xarakterik obrazlar yaratmağa bacaran bir insansa. Və model kimi də çox gözəldir. O modeli çıxaq. Çıxar da, sildik. Mən neçə ildir, nə qədər təklif eləyir, Türkiyədən belə təklif gəlir. Niyə getmədi, qoymadın? Mən icazə vermədim. Niyə, maması, niyə? Çünki model biznesi gözəl sahədir. Amma George-luq deyir. Çünki George ali təhsilli aktordur. George 9 yaşından film sektorundadır. George 9-11 yaşı, yəni o ərəfələrdə görkəmli Azərbaycanın aktorlarından tərəf müqavili oynayıb ilk gündən. Və universitetdə də oxuyanda 4 il ərzində Romeo Giulietta da Romeo,
Şah Abbas da, yəni bu Misyo Jordan da Şah Abbas. Bu obrazların hamısında o baş qəhrəmanları canlandırıb və mükəmməl də öhdəsindən gəlir. Mən belə başa düşdüm ki, onun həyatına tam şəkildə müdaxilə edirsən. Yəni, bunu olmaz. Məsləhət. Məsləhət edirəm. Artıq, sadəcə mən öşə demiş ki, sən deyir məsləhət edirsən ki, ondan sonra biz heç nə edə bilmirik. Yəni, məsləhət edirəm. Düşünürəm ki, onun sənət çəkisi modellikdən daha ağırdır. Şahın ürəyində qalıb modellik. Belə şey olar. Bax, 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 üzü gülür. Amma əfsuslar olsun ki, yəni Azərbaycanda model biznesi sıfır dərəcəsindədir. Sıfır dərəcədir, amma Türkiyədən təklif gəlibsə, niyə də? Yaxşı səviyyədə olsaydı, elə özüm də gələrdim. Türkiyədən modelliyə təklif olunsa da, iki dəfə Möhtəşəm Yüzyıla təklif aldı. Universitet dövründə çıxmadı, çünki təhsil daha önəmliydi. Çox heyif, əlbəttə. Amma hər şey qabaqdadır, qarşıdadır, çünki sənin yaşın nədir ki, yaşın hələ gözəl, evlənməyə də tələsdirmə uşaq evlənməyə. Kimizin də fikrimiz nakəm qaldı. Ay, sağ ol, bildim. Heç nə olmaz, heç vaxt heç nə gec deyil, gec deyil. Louis de Funès 40 yaşında gəldi sənətə və 1-2 rolu ilə də partlatdı. Və bizim Nigar da öz səsi ilə digərlərinə örnəkdir. Yəni, hamı çıxıb oxuya bilər, amma Nigarın yerini verə bilməzlər. Niyə belə edirsən? Nə var, onu deyirəm. Deməli, bunu da bacarıram. Aha. Bunu da təqdim edirəm. Tam fərqli obrazda Nigarı təqdim edərdim. Hamı şok yaşayar. Yox, mən o barədə heç danışmaq istəmirəm. Çünki mən o janrı heç anlamıram. Rozaya da təşəkkürlə bildirəm ki, mən o yerləri gördüm. Ay, görməyəm, nə gözəl. Sənə qurban olma, aşkım. Həyatım. Əkbər. Tanınmış müğənnilərin yanında heç vaxt özümü görmək istəmərəm. Kim? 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 Getdik. Görürəm ki, mən elə hazır deyiləm, doğrudan evlənməyə ağırdır. Gücüm çatdı, qaynını öldürürüm. Üçü yox ha, beşi birində idi. Bravo, bravo. Deməli belə, Nigar necə oxudusa,
Heç nə, səhnədən Nigar oldu yalan, biz olduq gerçək. Nigar, tam fərqli bir obraz bizə təqdim etdin. Gözəl bir ifa idi, düzdür, həm də mahnı gözəl idi. Çox sağ olun, yanaşman gözəl idi. Roza, ümumiyyətlə, xanəndə gedirsən, düzdür mü? Xanəndələrimizin və yaxud da ki, meyxanaçılarımızın biraz fərqli tərzə yanaşması, biraz fərqli nəsə təqdim etməsi çox tanınmış ifaçılarda qıcıq yaradır. Bu nədən ibarətdir, nədən irəli gəlir? Mən bu fikirdən, sənə fikrinə razı deyiləm aşkım, niyə? Məsəl üçün, görkəmli sənətkarımız, şax, Azərbaycan şax əsəri Alim Qasımovdur, muğam ifaçısıdır, amma illər bundan öncə Almaz xanım əl əskərliyi ilə çox maraqlı bir duet eləmişdir. Səni yandıra, yandıra. Ay, son. Və Vagif Gərazadə böyük, böyük sənətkar, onun bəstəsidir. Mən əslində elə eksperimentlərə yaxşı baxıram. Deməli, bunu da bacarıram. Aha. Bunu da təqdim edirəm. Məsəl üçün, mən Nigar razı olsa bunun bu klipini fevral ayında, bu mahnıyı fevral ayında hədiyə klip çəkərəm sənə. Hopa, və çox istəyərəm ki, mənim dediyimdən otursun dursun. Burada mən bunun muğam ifaçısı başqa tərəfidir. Bu öz tam fərqli. Tam fərqli obrazda Nigarı təqdim edərəm. Hamı şok yaşayardı. Şok yaşar, lazım yani, o demək de, o demək deyil ki, danışıldı burada. O demək deyil ki, geyimdə. O demək deyil ki, yəni açıq saçıq geyimdə yox. Sadəcə aktrisa kimi məhz bu klipində tam fərqli bir obraz kimi təqdim edirəm. Tam fərqli bir obrazı 2020-ci ildə Roza xanım. Bəli, Roza ilə daxil oldum. Mən bizim dəfə bizim verilişimizdə Türkan Pərviz qonaq olanda bir neçə gün deyəndə elə bir iki həftə öncə, məsələn Nadir Qafarzadədir, Səidə Sultandır, elə Vüqar meyxanaçı özü. Türkanla Vüqarın, daha doğrusu Pərvizin repertuarını təqlid adlandırdılar. Deyilir ki, İranla, nə bilim, Hind filminin qarışığı, nəsə aləm qarışıb bir-birinə. Deyir, onlar onu Hollywood filmlərini göstərirlər. Amma mən bu fikirlə razı deyiləm. Çünki onlar da çox gözəl bir duet yaradıblar. Çox qəşəng də alınır onlar da. Hollywood olsa yaxşı olardı, Bollywood hər halda ki. Bollywood da olsa, hə, Bollywood filmi. Mən bir sənətlərə ona yaxınlaşıram. Mən sənətlə yaşadım, bir dillən daradan. Yox, mən o barədə heç danışmaq istəmirəm. Çünki mən o janrı heç anlamıram. O janrı heç anlamıram. Bu mənim şəxsi fikrimdir. Sözsüz ki. Onları mən heç qulaq asmıram, amma Türkanın bu yaxınlarda biz tanış olduq, bir çəkilişimiz oldu. Çox xoş oldu, yəni o xanımdan, bir insan kimi mən ondan tanış oldum. Çox yaxşı qızdır, hə. Amma yəni onların oxumaq tərzləri mən heç anlamam. Sən də uzaqsan. Bəli, uzaqsan. Mən anlamam. Bu sənin şəxsi fikrində. Corc, nəyə qulaq asırsan və yaxud da kimə qulaq asırsan? Pop, caz. Pop, caz? Bəli, bir çox musiqiçilər. Caz biraz çətindir, aha. Təsir, Roza mahnılarına qulaq asırsan, yoxsa desən, bu nədə oxuyursan? Yox, qulaq asıram. Asırsan. Röyadır. Bu tərs-tərs niyə baxdın? Mən tərs-tərs baxmadım, amma deyirəm, deyə. Hə, Röyanı sevirsən. Röyadır, Zülfiyyə xanımdır. Aha. Sevdə Ləkbərzadədir. Sevda. Sevda xanım Ləkbərzadədir. Sevda tam artıq mükəmməl, bəli. Hər tərəfli bir xanımdır. Muğam, caz, pop, rock, hər bir şey var. Rap də istəsə deyər, yəni bu cür ifaçıdır. Müdaxilə edirsən deyəsə yenə də. Nə? Bax, deyirsən ki, de. Mən cavab verirdim. Əslində, yox, istəyirəm deyirsən də. Məsələn, elə insanlar var ki, deyək, övlad da deyir, hə, mamamdan başqa şey, papamdan başqa heç kimi qulaq asmıyor. Yox. Mən BNK, məsəl üçün, bizdə Aygün bəylərin pərəstişkarı da Elnur Məmmədov onun üçün kraldır da. Yəni, onu sevir. Oba. Hə, Corcun, məsəl üçün, çox sevdiyi parçalardan Röyadır, Ayxan, Zülfiyyə xanımdır, Sevadır. Var ya, bir neçə ifaçıda var ki, onları qulaq asır. Mən də savadlı musiqinin tərəfdarı olduğum üçün çox sevinirəm ki, belə insanlara qulaq asırlar. Aktor kimi, özvü kimə bənzədərdin? Deyərdin, kaş bu cür aktor olardım. Çünki hər bir aktorun, aktrisanın qəlbində kimsə yaşayır da. Məsəl üçün, kiməsə bənzətmək istəyərdim özvü. Demirəm, tam o olardın, amma haradasa xarakterci, səsci, yanaşma, janr olaraq. Aktor oyunu olaraq, yəni iki aktor bəyənirəm. Nicolas Cage-di, bir də Will Smith-di. Nicolas Cage və Will Smith. Tam fərqlidirlər, Nicolas Cage. Amma ən sevdiyim, Will Smith o qədər də bəyənmirəm. Rolünü arını yox. Will Smith də gözəl aktor. Yox, aktor kimi demirəm. Nəsə belə qıcıq yaradır o insan məndə. Amma Nicolas Cage-di, John Travolta-di. Nəsə bənzətdiyim oldu. Bəs bizim milli aktorlarımızdan? Milli aktorlarımızdan rəhmətli Fuad Poladov. Fuad Poladov, bəli, bəli. Fəxrəddin Manafov, Rasim Balayev, bir sıra.
Aha, aha, belə. Yəni zövqü gözəldir. Zövqü çox gözəldir, bəli, çox gözəldir. Gəldik, çıxdıq, bir çimdiklə onu. Canım gözüm. Dedin ki, duet oxuyuram Rozayla, bu və ya digər duetlərimiz olacaq. Və dedi, çətindir xarakteri. Yola gedirsənmi? Məncə, Rozanın elə, məsəl üçün, kaprizləri var ki, ona dözmək lazımdır. Yəni, kaprizləri yəni, var, təbii ki, xanımdır, yəni, o olmalıdır, aha, sənət adamıdır, yəni, həm də mən də sənət adamı, amma ən yaxşısını istəyən bir insandır. Yəni, Rozanı mən anlayıram, niyə? Çünki mən nəticəni bilirəm ki, nəticə gözəl olacaq. Yəni, ona görə yəni, həvalə etdim və bu proyekti, yəni Milyon Şanslar mağnısı, yəni həvalə etdim Rozaya və Roza da maşallah hər şeyi gözəl etdi. Yəni mən tək olsaydım bəlkə də onu etməzdim. Alındıra bilməzdim. Ola bilər. Aha. Yəni ayrı bir şey eləyərdim. Amma Roza yəni bu proyekti çox gözəl təqdim elədi təqdim və etdi. Bu mən ümumiyyətlə istəyirdim Bakıda klipi çəkim, amma Roza özü deyib ki, yox biz mütləq Türkiyə getməliyik. 100% Boğazda çəkmişsiniz. Yox, böyük adada, böyük adaya getmişik. Nə gözəl Roza. Çox gözəl bir məkandır. Maşallah, mən Rozaya da təşəkkürlərimi bildirirəm ki, mən o yerləri gördüm. Ay, görməm, nə gözəldir. Deyir, həm ziyarət, həm ticarət. Əslində elə olur. Sadəcə, bilirsiniz, çətin nədədir? İki yaradıcı insanın zövqü üst-üstə gəlmək məsələsi var. Zövqümüz üst-üstə gəlsə də, indi belə, yəni, Əkbərimə o barədə demirəm də. Var bir şeyin peşəkarı. İndi məsəl üçün sən aktrisasan həmidə. Sən bilirsin ki, bu rejissorda sən işləyəndə, yəni bunun ucağı küsü məndən aşağıdır. Yəni bu mənə bir şey verə bilməyəcək, mən bundan güclüyəm. Amma güclü rejissor olanda sən artıq yeniliksən ki, qoy görüm bundan nə mənimsəyə biləcəm. Məsəl üçün Əkbər bir çox kliplər, öz kliplərinin müəllifidir, yaradıcı tərəfdən yəni, müdaxilə eləyir. Biz gəldik, böyük adada çəkdik. Yay ərəfəsi idi, sentyabrın yəni, əvvəlləri idi. Çəkdik, gəldik, məcburuq payızı gözləməyə ki, payız görüntüləri bizə lazım idi sinxron üçün. Və mən fikirləşdim ki, bunun sinxronunu istəyirdim ümumiyyətlə şəhərdə üz-üzə dayanaq, tərpənmədən. Bütün sinxronu elə istəyirdim və arxamızda millət getsin, gəlsin. Getsin, gəlsin, əla bir şey idi. Mən danışanda da əvvəlcə sınarını, bunu Əkbər okey verdi. Biz getdik İstanbula, Böyükada çəkdik, gəldik. Payızı gözləyirik, payız gəldək və dedi, yox, ümumiyyətlə sinxron çəkmirik, şey, get, yığ bundan, nə istəyən elə. Həyə, Əkbər, sənə qurban olma, aşqım, həyatım. Əkbər, Əkbər, balım, bax, 10 dəqiqə lazım sən mənə, Əkbər, nəsə, 10 dəqiqə, 10 dəqiqə elədi, çəkdik, sonra özbiri, nə yaxşı sən mənə zordan, yəni, müdaxilə elənə zordan dedim, payız qadırlanacaq, doğrudan möhtəşəmdir. Deyirəm, arada bir arvada da qulaq asalım. Qulaq asmaq lazımdır. Elə bütün tamaşaçıları mən çağırıram ki, yəni klipə baxsınlar. Klipə milyon şanslara baxsınlar. Çox böyük bir, belə deyim də, mini filmdir. Çox böyük bir eşq. Yəni, his var burada, his. O hissi biz çatdırdıq. Nigar, duet ortağın olub heç? Yəni, əsərləri qoyaq bir kənara. Sırf bax, bu cür səhnədə. Bu yaxınlarda bir duet ortağım oldu. Gənc xanəmdədir. İnşallah çox istəyirdim ki, bir gün sizin verilişinizə onunla gəlim. Hikmət Şükürov, Babək Niftəliyevin tələbəsidir. Bilirsiniz ki, keçən il cənab prezidentimiz nəsimiliyi ilə bağlı, 600-liyi ilə bağlı bir qərar verdi. Biz də düşündük ki, ilin sonunu, ilin yekununu elədik biz o kliplə, Nəsimi klipi ilə, amma biraz belə sintez bir şey oldu. Çox gözəl alındı, Qala Muzeyində çəkildi klip. Çox gözəl də klip idi. Hə, yəni o dövrlərə dönmüş olduq. Çox gözəl bir muğam alınıb. Duet ortağım olub, çox sevindim ki, İnşallah. Də o oldu. Çünki heç vaxt özümü tanımışların yanında görmək istəmirəm. Necə, necə? Yəni, tanınmış müğənnilərin yanında heç vaxt özümü görmək istəmərəm. Yəni, xalq artistlərinin, məsələn, yanında onlarla duet ortağı istəmərəm ki, elənçiyinə görüm, elə tanınım ki, çünki mənim onlara ehtiyacım yoxdur. Amma mən düşünürəm ki, bugün səhnəyə çıxa bilməyən gənclərimiz var və istəyərdim ki, öz sənət yoldaşlarım, yəni, öz yaşıdlarım, xanəndələrimiz də istərdim ki, onlara dəstək olsunlar. Yəni, tanınmamış, amma çox böyük bir istedadı olan, səhnəyə böyük bir ehtiyacı olan xanəndələrimizə dəstək olan. Çox sevdim səni, qız. Lap çox istədim səni. Afərin. Özünə güvənən xanımlardır. İkisi də.
Rozanın ən sevdiyim mahnıdır. Mən də çox sevirəm bu mahnını. Fikirləşirəm ki, bəlkə Rozanın klipində, yəni bu mahnıda çəkilim, amma biraz fikirləşərəm. Mən çox fikirləşirəm. Qanarar da indidən dəqiqdir. Çox xəyşirdir. Bildim ki, Əkfər Əliyev aktor kimi razılıq verəcək. Düz deyində hipnoza yalvarır mənə gecə gündüz ki, çəkilir. Amma doğrudan bir dənə söz deyim sizə. Biz əvvəlcə Əkfərdən illər sonra, yəni artıq biz dostuq neçə illərdə, amma illər sonra milyon şanslardan qabaq, Məti, mənim mənə öyrət mahnım var, Ruslan Səfərovla aiddir. Orada bir neçə dənə modellər var idi ki, rejissör istədi ki, seçək. Sonra nəsə rejissörü də ləvq elədim, özüm çəkdim və Əkbəri çəkdim. Çox maraqlıdır ki, o klipdə də tərəf müqarim, sadəcə aktör kimi, hamı elə bilirdi, o mahnı duyetdir. Birinci onu elə bilirlər. Deyir ki, Əkbərdən təzə duyet. Ne deyirəm, yox, Əkbər ümumiyyətlə orada duyet oxumuyor. Sadəcə aktör kimi oynayıb. O qədər yəni, yaraşdırdılar. Sonra orada oldu milyon şanslar. İndi hipnozda inşallah razılıq verər. Buradan mən Şəfiqə Məmmədovaya təşəkkürlərimi bildirirəm. Çünki o mənim müəllimimdir konservatoriyada. Allah ona can sağlığı versin. Gözəl, böyük sənətkardır. Mən də ona təşəkkürümü bildirirəm ki, Azərbaycan kino sahəsində çox gözəl istedadlar yetişdirir ki, ilk təhsili də özünün elə opera ifaçısı olduğu üçün qızımın da müəlliməsi olub Bənövşənin. Aynı gözəl. Ona da çox gözəl dərs deyib, aktoru qabiliyyəti oradandır və zamanında da George Qafarova, Şəfiqə xanım çox böyük dəstək durub. Hədiyə versin Nigara, geyizlikdir də bax. Sehirli xalat, gəl. Burada ərə getməyə söhbəti var, ona görə söhbəti. Kim? Uşaqlığın... Səni heç böyüməyək. Getdik. Görürəm ki, mən elə hazır deyiləm, doğrudan evlənməyə ağırdır. Gücüm çatı, qaynını öldürəcəyim. Gözəlləyi də gözəllər gözəli. Sən mənim eşqimin ilki əzəli. Adamın ağlını başdan aparır, demə məcnunə dəli, demə Leylaya dəli. Aktyonun oyunu bu çox vacibdir, amma ən yaxşısının oyununda da baş çıxarmaq elə də asan deyil. Hazırsınız? Biz həmişə hazırız. Siz həmişə hazırsınız. Həmişə hazırım. Nigar, hazırsan? Fikirləşirəm. Hazıram. Biz ümumiyyətən bilirdik hara gəlirdi. Siz bilirdiniz mi hara gəlirdi? Valla, mən bilmirdim ki, burada oyun var. George? Hazıram. Hazırdır. Elə isə siz tamaşaçılar. Başlayaq da, hə? Başlayaq! Dinamik, eləcə də həvəsləndirici bir yarışdır, çünki toz soranımız var. Əkbər. Çox gözəldir. Deyirəm ki, Musa, onu hədiyə versin Nigara. Cehizlikdir də, bax. Heç narahat olsa, Nigar ərə getsin, onun bütün cehizini Quix-dən şəxsən özüm alıb verəcəm. Sən heç narahat olma. Qaldı ən çətin məsələ. Deməli belə, yoldaşlar, keçirik əsas no üçün vacnı məsələyə. Musiqilər səslənəcək. Hansı filmdən, hansı cizgi filmdən olduğunu siz tapmalısınız. Bu bir. Onda o hasar. Onda asan. Filmin adını mütləq deməlisiniz, ya cizgi filminin adını deməlisiniz. Amma kim tez yerindən yox. Məsəl üçün, Nigar bildisə durur, dadank. Bu yanmalıdır. Yanmasa, heç nə bala. Onlar bunu mən qucağıma aldım. Yox, qucaq. Nə danışırsınız, Roza xanım? Olmaz, olmaz. Hazırıq? Hazırıq. Deyirəm, elə bir çox yaxın oturmuşsuz axı. Boyumuza görə, puxumuza görə. Eləmi? Kişilərə sadıq. Boyumuza quzu kəsim. Belə. Sakit olaq və getdik. Bax, elə hərə yerində olacaq. Hə, yaxşı. Rozu və Pantera. Azərbaycan dilində? Rozu və Pantera. Çəhrəyə Pantera. Bəli, Rozadan bir xal. Bu belə. Yandırmaq sizdən, söndürmək bizdən. Bəli. Keçdi ikincisinə. Tez eləyinə sizdə. Aha. Nisə
sevgili xalam. Qətiyyən, xeyir. Arşın olar. Səslənsin. Olar mən deyim. Deyə bilər. Olar. Sakin. Bilən bax, bir dəqiqə, bir dəqiqə. Yol əhvalatı. Qətiyyən o deyil, söndürürəm. Üçüncüdə də tapılmasa, kül bunun da pəpəsinə. Alma almaya bənzər. Xeyir, heç o da deyil. Əkbərdinə görə. Ay, balamına, nə oldu? Hə. Bir də sonuncu dəfə çox gözəl filmdir. Heç... Bizim cəbişmək. Olmaz. Babamın babasının babası. Babasının babası. Olsun da bilmirik. George de. Babamın babasının babası. George'dan geldi. Ben bilirsin ki bu tarafa bakıram, o tarafı çok keşek görürüm. Bildim ki sana gösterdiler ama ibi yok. Ben bu birşey deyirəm. Anabala, anabala bunlar dağıtacak bugün. Aha. Gettik. Dikkatle kulağısın İgar. Gettik. Bizim Cəbiş müəllim. Cəbiş müəllim. Otursun. Yoksa, hayır, Cəbiş müəllim değildi. Bir de Nigar onu bayaq demişdi. Sehirli xalat. Sehirli xalat geldi Nigar'da. Ekber sen de fil kulağında yok, yat. Yok hayır, ben centilmen gibi yani çalışıyorum hanımlar. Yani... Evet sen centilmen gibi kalarsan. Yok yok yok. Aha, burada ere girmeye söhbeti var. Ona göre ona göre istedim ki onlar. Demeli Rosa birini tapıp George birini bir halda gelir Nigar'dan. Və növbəti, növbəti filmimiz, mahnımız. Kim, kim, kim? Nigardan geldi. Siz deyin, siz deyin. Yaş Əkbər desin. Yol əhvalatı. Yol əhvalatı, yol əhvalatı. İkisini tapdı, artıq irəlidədir. Davam edirik. Uşaqlığın... Səni heç böyüməyəkdir. Uşaqlığın son gecə. Yo. Son gecəsi. Son gecəsi. Xeyir. Son belə. Xeyir, tələsməyin dedim axıra kimi. Bir də səsləndirək. Bizim Cəbiş müəllim. Sizin Cəbiş müəllim yox, sizin Roza müəlliməniz. Roza müəllim. Çox gözəl müəllim. Geldi Roza'nın, Roza müəllimənin köməkliyinə. Hə, növbətim. Oho. Hə. Hə. Troya. Troya. Bravo. Bravo. Oho. George'dan iki xal. İki xal Nigar'da, iki xal George'da. Bir dənə gəlib Rozadan, bir dənə xal da gəlib filmimizi tapıb bizim Əkbər. Getdik. Arşın mola. Arşın mola. Arşın mola. Getdik. Çitta, Britta, Mimino. Mimino. Mimino filmi, bəli. Artıq 3 xal Roza irəlidə də davam edirik. Hələ gedəcəm, toş. Rəşin deyə bu da, Bəxtiyar filmi. Bəxtiyar filmi, bəli. Oba! 4 xal. Siz durun, hamınız çıxın, gedin dayı. Hədiyə Rozanındır və sonuncu... Yaxşı pis alın, yaxşı pis alın. Qarışı baba qoy. Xanım desin. Yox, deyil. Siz deməliniz, onsuz da Roza irəlidədir. Yaxşı, xaroşu paxoy, yaxşı pis. Bəli, yaxşı pis qalır. Ən çox topladı Roza. Bəli. İndi, indi, hədiyə mənimdir. Wix-dən hədiyə sənindir. Wix-dən, mən gedərim Wix-dən başqa şey alaram Allah. Bu hədiyəni mən... Diş, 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 diş. Bu hədiyəni Nigara. Bəli. Bravo. Ha,
hara durar? Wix-də. Wix-də. Elektrikli süpürgə. Siftəni məndən, gerisini səndən. Siftəni ondan, artı da məndən. Olsun. Allah xoşbaxt. Nigar, Rozadan sənə hədiyə. Çox sağ olun. Alqışlayaq Rozanın. Bəli. Təşəkkür edirəm Wix-də. Wix-də təşəkkür edirəm. Deməli, Nigar. Sən də hədiyən olsun. Bacı qurban, böyük maşın da olmasa bu da balaca maşın. Balaca olsun, olsun. Toz sörən, toz soran, toz süpürən. Nə istəyirsə süpürün. Pis adamları da soğura bilər, heç nə olmaz. Dur, gəl yanıma. Aqar bala, sənin də ardı gəlsin, ardı. Görürəm, sənə mən ilə hazır deyiləm, mən doğrudan evlənməyə ağırdı, gücüm çantı qaynını öldürəcəyim mənə. Bu polisostan da sonra vaxtın açılacaq bir şey. Polisostan sonra vaxtın açılacaq. Heç nə, daha mənim sözüm yoxdur, heç nə. Nigar oxuyacaq, birazdan. Dedik, güldük, oxuduq, oynadıq. Oxumağa qalınca hələ Nigar bizim üçün bir mahnı ifa edəcək. Amma bugün mənə xoş oldu. Əvvəla Nigar səni gördüm. Çox sağ olun. Rozanı efirdən görürəm. Telefonla danışırıq. Amma tet-a-tet bu başqa zövqdür. Zövq alıram səndən. Bir xanım kimi səni çox sevirəm. Bir xanım kimi həmişə sənin üzün gülsün. Balalarınla birgə, yaradıcılığınla birgə. Sən gözəl insansan, Roza. Təşəkkür edirəm. Çox gözəl insansan. Əkbər öz uşağımızdır. Belə detaylə, illərdir tanıdığım insandır da, dəyişmir. Bax, mən ona görə çox istəyirəm Əkbəri. Çox sağ olun. George-dakı heç də nə Bush-undan, nə Soros-undan, nə Washington-undan geri qalmır. Hətta onlara fora da verir. Bravo, George! Bravo! Bu oğlanların dayıdır. O qədər kişi-kişidir, əkbərləri də daha qarışdırdım. Bu Əkbərin, bu George-un. Bu da ki, gözəl xanımlar, sizin İhdədəndir. Mən hər birinizə təşəkkür edirəm, tamaşaçılarıma. Xüsusən Məhəmmədin çubuqlarına çox belə təşəkkür etmək istəyirəm. Can, buyur əzizim. Çox istəyərdim ki, musiqçiləri salamlayım, çünki musiqçilər çox dəyərlidirlər. Çox dostlardır. Həm də mənim öz ansamblim var, Badı Kübə ansamblı. İlkin qardaşımız orada çalışır. Mənlə kontraktdadır, ona görə o mənim uşağımdır. Yəni, mənim dostumdur, mənim musiqçimdir. Təşəkkür edirəm hər birinizə, yaxşı ki varsınız. Və sağollaşıram. Təşəkkür edirəm ki, gəldiniz. Xoş olun. Nigar, buyur əzizim. Bir həftədən sonra, inşallah, əlimizə yaxınızı sındırmasaq burada olarıq. We'll be right back.